Bugün aparılan sosial-iqtisadi islahatlar çevik siyasətin həyata keçirilməsini tələb edir. Çevik siyasət isə kadr islahatlarını vacib edir. Prezident İlham Əliyevin sərəncamı ilə baş nazir postuna Əli Əsədovun təyini kadrların cavanlaşdırılması siyasətinin həyata keçirildiyini göstərdi. 72 yaşlı Novruz Məmmədovu 62 yaşlı Əli Əsədov əvəz etdi. Nazirlər Kabineti başçısının dəyişməsi həm də bütün dövlət məmurlarına verilən siqnal oldu. Bu, həm də dövrün və günün tələbinə cavab verə bilməyənlərin tutduğu vəzifədən getməsinin labüdlüyünü ortaya qoydu. Yeni təyinatdan sonra Nazirlər Kabinetində kifayət qədər islahatların həyata keçiriləcəyinə əminlik yarandı. Hesab edirəm ki, bu günləri həqiqətən də Nazirlər Kabineti ciddi peşəkar bir quruma çevrilməlidir və bunun başında iqtisadi problemləri daha dərindən bilən və prosesləri idarə edə bilən bir şəxsin olması ölkənin müəyyən dərəcədə həm sosial problemlərin həllində, həm də iqtisadi layihələrinin daha da səmərəli gerçəkləşməsində faydalı olacaqdır. Əli Əsədov kifayət qədər savadlı və yetkin bir dövlət xadimidir, dövlət məmurudur və özü də dəfələrlə bu çox layihələrin icrasına bilavasitə rəhbərlik eləyibdir və bu Nazirlər Kabinetində müəyyən dərəcədə çevikliyin artmasına, hökumətin fəaliyyətində daha peşəkarlığın önə çıxmasına gətirib çıxaracaqdır, mən buna inanıram. Və hesab edirəm ki, özdə xüsusilə də indiki dövrdə qeyri-neft sektorunun inkişafına zərurət daha çox yarandığı bir vaxtda yeni layihələrin inkişafına, xüsusilə də sahibkarların önünün açılmasına böyük imkan yaradacaqdır. Çünki bu günləri bir çox məsələlər var ki, dövlətin bu yükü götürməyi çətinləşir. Sosial yükün altında dövlətin bir çox məsələləri həyata keçirməsi biraz ciddi şəkildə ağırlaşır. Mütləq bunu özəl sektorun yardımına, özəl sektorun dirçəlməsinə ehtiyac var və baş nazirin özəl sektorun mahiyyətini daha dərindən bilməsi və onun dövlət həyatında oynadığı rolu daha ciddi anlaması vacibdir ki, bu məsələ öz həllini tapsın. Çünki ölkədə hesab edirəm ki, bir də bu Nazirlər Kabinetinin həm də başqa ölkələrlə də bizim əməkdaşlıq məsələlərimiz var. Beynəlxalq təcrübəsi olan və iqtisadi layihələri çevik qiymətləndirmə qabiliyyətinə sahib olan bir şəxsin bu prosesə başlıq eləməsi müsbət bir tendensiyanın və hər halda başlanğıcı kimi qiymətləndirilə bilər. Və hesab edirəm ki, həm də özünün bilavasitə artıq hamını tanıması, bütün strukturlarla iş birliyində olması indiyə qədər onun işinin daha asan həyata keçməsinə səbəb olacaqdır və iqtisadi subyektlərlə Nazirlər Kabinetinin münasibətlərinin daha faydalılıq əsasında qurulmasına təkan verəcəkdir. Əli müəllim həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən kifayət qədər təcrübəli bir kadrdır. Yəni uzun illər həm prezident administrasiyasında iqtisadi cəhət məsələləri üzrə siz də qeyd etdiniz, köməkçi kimi işləmək, həm də bütövlükdə bir keçən müddət ərzində ciddi siyasi təcrübəyə malik olmaq kimi belə bir təcrübəyə sahib olması düşünürəm ki, hörmətli Əli Əsədovun baş nazir təyin olmasında xüsusi mühüm bir rol oynamışdır. Amma eyni zamanda bu gün iqtisadiyyat qarşısında da, iqtisadi strukturlar qarşısında da hörmətli Əli Əsədovun təcrübəsindən istifadə etmək kimi belə bir şans yaranacaq. Mən düşünürəm ki, belə bir təyinatın keçdiyi halda, yəni Milli Məclis tərəfindən müzakirə olunan və səs veriləndən sonra Azərbaycanda iqtisadi islahatların, dövlət strukturlarının tərəfindən dəstəklənməsinin yolunda yeni bir nəfəs, yeni bir istiqamət, eyni zamanda yeni bir addımların atılması gözlənilir. Əli Əsədovun Azərbaycan Respublikasının baş naziri təyin olunması məsələsi təbii ki, ölkə rəhbərinin birbaşa belə deyək ki, təqdimatı əsasındadır. Amma mən hesab edirəm ki, Əli Əsədovun Azərbaycan Respublikasının baş naziri təyin olunmasında cənab prezident onun müəyyən xüsusiyyətlərində xüsusi diqqət yetirmişdir. Bu uzun müddət Əli müəllimin Azərbaycanda iqtisadi sahədə möhtərəm cənab prezidentin köməkçisi olması, iqtisadi sahədə aparılan məsələlərdə Əli müəllimin birbaşa belə də rəhbərlik etməsi, eyni zamanda ölkədə imza atılan beynəlxalq layihələrdə Əli Əsədovun belə deyək, bu layihələrdə yaxından iştirak etməsi. Mənə isə elə gəlir ki, onun Azərbaycan Respublikasının baş nazirinin təyin olunmasını şərtləndirən əlamətlərdəndir. Eyni zamanda bilirsiniz ki, Azərbaycan artıq özünün iqtisadi sahədə islahatları davam etdirilməlidir. Bu iqtisadi islahatlar təbii ki, bugün Azərbaycanın əldə etdiyi uğurların biraz da inkişaf etməsindən söhbət gedir. Bu nöqtəyə nəzərdən Azərbaycan iqtisadiyyatını dərindən bilən, onun elmi əsaslarını dərindən bilən, iqtisadi sahədə, ölkədə indiyə qədər aparmış iqtisadi islahatlarda belə deyək, söz sahibi olmuş insanlardan birinin Azərbaycan Respublikasının baş nazirinin təyin olunması mənə elə gəlir ki, ölkənin iqtisadi inkişafının sürətli inkişafında öz sözünü deyəcəkdir. Bir sözlə, yeni əvəz olunma yüksək vəzifə tutan məmurlara ismarıcı oldu. Keçmiş nailiyyətlər keyfiyyətli iş əmsalı üçün müəyyən edici meyar deyil.
Bu meyarlar tutduğu mövqedə effektivlik, müəyyən edilmiş zamana uyğun nəticələrin əldə olunmasıdır.